Səhər hər vaxtın xeyir olsun Ayda. Xin ayray 7-dən salamlayıram səni və izləyicilərimizə. Sodunçu buraxılışımsa Baş Dövlət Yol Polisi İdarəsinin müraciəti ilə başlamaq istəyirdim. Belə ki, həmin müraciətdə qeyd olunur ki, sərnişin daşıma fəaliyyəti ilə məşğul olan fiziki və hüquqi şəxslər arasında müşahidələr aparılır ki, əsasən yol nəqliyyat hadisələri məhz sərnişin daşıma fəaliyyətində olur ki, həmin sərnişin daşıma fəaliyyətində də e, e, deməli sürülən mikroavtobuslar, nəqliyyat vasitələri əsasən texniki baxışdan keçirilməmiş olurlar. İstisna müddəti bitmiş nəqliyyat vasitələridir və bununla yanaşı hədisələrdən aşkar olunur ki, məhz ə, həmin sürücülər narkotik vasitələrdən istifadə edərək sükan arxasında əyləşirlər və biləliklə də hadisələr qeyd alınır. Hətta statistik rəqəmlər də ortaya çıxıb 2023-cü illə bağlı. Ə, düzdür, sən vurğuladın, istərdim mən də xatırlatmayım ki, məhz 2023-cü il ərzində 42 yol nəqliyyat hadisəsi qeyd olunub ki, burada da 24 nəfər həyatını itirib, 37 nəfər isə yaralanıb. Ümumi ölüm isə ə, zərər çəkinmiş yol nəqliyyat hadisələrinin sayı 2560-dır ki, və ilə bu 2560 yol nəqliyyat hadisəsində də əsasən də sərnişin daşımay fəaliyyətində iştirak edən şəxslər səbəbindən baş verir. Buna görə də Baş Dövlət Yol Polisi bir daha müraciət eləyir. Yəni bu dəfələrlə də olunmuş müraciətdir. Elə hazırki müraciətində də qeyd olunur ki, məhz həmin hüquqi və fiziki şəxslər mütləq şəkildə nəqliyyat qaydələrinə diqqət etməli və texniki baxışdan keçirməlidirlər. İstismar müddəti bitmiş Avtobusları, mikroavtobusları məsəlişindaşma fəaliyyətində istifadə etməməlidilər. Dəfələrlə onlara tənbeh olunsa da, bu dəfə yenidən əgər hər hansısa belə bir hadisələr, neqativ hallar baş verərsə, həmin şəxslər cinayət məsuliyyətinə cəlb olunacaq deyə Baş Dövlət Yol Polisi İdarəsinin müraciətində qeyd olunur. Və mənim çatdıracağam informasiyalar hələlik bundan ibarətdir. Sözü yenidən sənə ötürürəm. Çinarə, təşəkkürümü bildirirəm aidə ətraflı məlumatı təqdim etdiyin üçün. Bizsə irəli